Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan tərəfinin törətdiyi təxribat nəticəsində 3 erməni əskəri ölüb. Bu barədə erməni mənbələri xəbər veriblər. Bildirilib ki, çoxsaylı yaralılar da var, ancaq onların dəqiq sayı açıqlanmayıb. Yaralılar arasında xüsusi təyinatlı ordu korpusunun komandiri Armin Qozayanın da olduğu vurğulanıb. Hazırda onun əməliyyat olunduğu bildirilir. Qeyd edək ki, aprelin 11-i Ermənistan Silahlı Qüvvələrinin bölmələri Görüs rayonunun Dığ yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerləşən üzbəüz mövqelərini atıcı silahlardan intensiv atəşə tutub. Azərbaycan Müdafiə Nazirliyinin məlumatına görə qarşı tərəfin törətdiyi təxribat nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları şəhid olub və yaralanıb. Hazırda ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülür.